Ləğv edilmiş Milli Təhlükəsizlik Nazirliyinin sabiq şöbə rəisi, ömürlük azadlıqdan məhrum edilən və həbsxanada vəfat edən Zakir İsmailovun oğlu da vətənə xəyanət ittihamı ilə həbs edilmiş. Onun həyat yoldaşı Nəzakət İsmailova isə 19 il həbs cəzası alıb. Zakir və Nəzakət İsmailovların övladlarının vətənə xəyanət ittihamının təfərrüatı üzə çıxıb. Məlum olub ki, Zakir İsmailov oğlunu da bu işə cəlb edib. İsmailov oğlu ilə birlikdə Azərbaycanda xüsusi xidmət orqanlarının əməkdaşlarının görüntülərini çəkilmiş. İttihamla müəyyən edilib ki, Zakir İsmailov Milli Təhlükəsizlik Xidmətinin binasının qarşısına maşınla gələrək orada yüksək rütbəli zabitlərlə görüşülmüş. Bu zaman onun oğlu maşında quraşdırılan kamera ilə bu görüşləri və digər zabitləri lentə alırmış. Həmin görüntüləri isə İsmailov tərəfindən xarici ölkələrin xüsusi xidmət orqanlarına göndərilmiş. Nəzakət İsmailov isə bu proseslərdə pulu alan şəxs olub. Belə ki, Zakir İsmailov xüsusi xidmət orqanlarından xidmətinə görə verilən pulu arvadı vasitəsilə alırmış. Nəzakət İsmailova Türkiyəyə gedərək pulu alıb Bakıya qaydırmış. İsmailovların oğlu vətənə xəyanətdə ittiham olunaraq 10 il müddətinə azadlıqdan məhrum edilib. 19 il həbs cəzası alan Nəzakət İsmailova və oğlu yuxarı instansiya məhkəmələrinə müraciət etsələr də cəzaları dəyişdirilməyib. Qeyd edək ki, Dövlət Təhlükəsizliyi Xidmətində başlanılmış cinayət işi üzrə keçirilən əməliyyat istintaq tədbirləri nəticəsində müəyyən edilib ki, xarici xüsusi xidmət orqanları tərəfindən maddi maraq müqabilində xüsusi təxəllüs verilməklə məxfi əməkdaşlığa cəlb edilmiş Azərbaycan vətəndaşı 1959-cu il təvəllüdlü İsmailov Zakir Əlibalıoğlu keçmiş Milli Təhlükəsizlik Nazirliyində şöbə rəisi və digər məsul vəzifələrdə işlədiyi dövrdə Azərbaycanın dövlət təhlükəsizliyi və milli maraqları zərərinə fəaliyyət göstərərək tutduğu vəzifələrə görə ona məlum olan, habelə əldə edə bildiyi əks kəşfiyyat fəaliyyəti üzrə sənədlər, şəxsi heyət barədə və digər məxfi məlumatları, eləcə də 2015-ci ildən etibarən təqaüddə olduğu dövrdə keçmiş əlaqə və imkanlarından istifadə edərək təhlükəsizlik orqanlarında baş verən dəyişikliklər barədə məlumatları, Azərbaycan xüsusi xidmət orqanlarına qarşı kəşfiyyat işlərinin mümkün üsulları barədə təhlillərinin müntəzəm xarici xüsusi xidmət orqanına təqdim etməklə dövlətə xəyanət edib. İstintaq gedişatında Nəzakət İsmailovanın da onunla əlbir olması müəyyən edilib və o da cinayət işinə təqsirləndirilən şəxs qismində cəlb edilib. Qeyd edək ki, Zakir İsmailov son olaraq 2010-2015-ci illər ərzində Milli Təhlükəsizlik Xidmətinin Əks Kəşfiyyat Baş İdarəsinin Məlumat Təhlil Şöbəsinin rəisi vəzifəsində çalışıb.